Ve mən istəyirəm əzizlərim, burada qaymaqlar qalıb. Çox dəyərli musiqi sevərlər qalıb. Neymət Ərəboğlunu çox böyük ürəklə xahiş edirəm. Neymət qardaşım. Mən istəyirəm ki, Neymət Ərəboğlu böyük sənətkardır, dəyərli sənətkardır. Bir ürəkdən alqışlayaq Neymət Ərəboğlunu. Gün o gün olsun ki, belə bir toylar sizin evlərdə qurulsun, ocaqlarda olsun. Biz də orada iştirak eləyək. Hər xalqın sevimli musiqisi var. Bizim xalqa çox əzizdir muğamat. Hər xanəndə üzə bilməz qoynunda. Dalğalanan bir dənizdir muğamat. A qardaş, yandım mizrab həvəsində. Min məna var tarkamanın səsində. Nemətin, Nailin, Habilin, Arifin zəngüləsində. Dolanıb dünyanı gəzdi muğamat. Dolanıb dünyanı gəzdi muğamat. Hələ Nemət Ərəboğlu sənətinə Karifey sənətkarımız Alim Qasımov öz dəyərli qiymətini verir. Şahnazın möhrünü Nemət Ərəboğlu vurur. Bir gürültülü alqışlar gəlsin, ürəkdən alqışlayaq bu gözəl məqamı. Gör necə yavsan, necə qadirsən. Qaçanda ya qovanda çağırır səni Allah, ay Allah. Yerlərin, göylərin sultanı sənsən. Dünyada qoparan tufanı sənsən. Bütün canlıların həyanı sənsən. Qoyma küfrə uya insanı Allah. La ilahə illəllah. Məhəmmədən Rəsulallah. Sənsən bu dünyanı nizama salan. İnsanın bətninə nur kimi dolan. Sənsən xəlq eləyən, sənsən yaradan. Qul etmə qanmaza qananı Allah. La ilahə illəllah. Məhəmmədən Rəsulallah. Gözə görünməz Allah xalqımızı var eləsin. Balalarımız xoşbəxt olsunlar. Azad Ayxan xoşbəxt olun. İnşallah böyük toyunuzda. Haqlı mı ya haqsız mı aldı yolanda. Öz son kəsini dosta böləndə, qədir biləndə, heç bilməyəndə, çağırır səni Allah, ay Allah, aman amayan, bədən amayan, aman ayar, ayar. Allah mübarək edin.